Arxeoloji araşdırmalara görə Baba Dərviş məskəni eramızdan əvvəl 3-cü minillikdən mövcuddur və buranın sakinləri nümunəvi zəngin mədəni irs qoymuşdur. 1966-cı ildə aparılmış başqa nadir araşdırmalar zamanı burada katakomba qəbir tapılmışdır. Burada cəsədlə yanaşı kiçik gil süt qabları, taxta ləyən, tiyəli dəmir bıçaq, sümükdən hazırlanan tikiş iynəsi və bürünc iynələr tapılmışdır.